Hayvan, ne deyir? Allah təzədəşir ki. Hamza salam dostlar, necəsiniz? Bugün çox mükəmməl bir video ilə qarşınızdayım. Bir müddətdir əyləncəli video istəyirsiniz. Bugün sizin tanımadığınız bir qız var. Bugündən belə tanıyasınız, artıq bir yerdə çoxlu videolar çəkəcəyik. Günay ilə bir yerdə Zəhranın evinə gizlicə girəcəm, onu qorxudacam. Günay ilə danışdım, Zəhranın evinə məni gizlicə sala biləcəyini dedi. Biz də indi bir nəyə gedəcəyik? Arxada gizləmişdi, bir də Zəhra evdə olar. Düzdür, evdə deyil, mən bilən evdə deyil də. Evdə deyil. Yığacağıq, evdə deyilsə çıxacağıq yuxarı, mən gizlənəcəm, kameraları quracam, gizlənəcəm, Günay çağıracam. Yəni planlıdır, hər şey plan qurulub, prosto ehtimal nəzəriyyəsi ilə yaxınlaşır. Like atmağı unutmayın, like atın. Mikrofona qoy, mikrofona. Mən yanında deyiləm. Alo, necəsən Zəhra? Haradasan? Nə vaxt gələsin, nə vaxt gələsin, səsəz. Nə vaxt gələcəksən? Mən sizə gəlirəm, gəl evə. Çatmışam artıq, qapıdayam. Tez gəl. Aa, nə qədər uzaqlıqda qalır o? Çox yaxındadır. Dey Allah haqqı. Tez, tez çıxıq, onda biz kameraları quraşdıraq. Zəhranı qorxuzaq. Getdi, getdi, gəl, gəl. Tərsdən qalmışıq qapıda. Qarda işləmir. Niyə belə elədin, Zəhra? Gözləyək. Sinazarım. Gəlib tutacaq bizi Zəhra. Siz gəlib qapıda tutur da bizi təsəvvür elə. Allah qatın. Zəhra içərdir sən. İndisini görürüm, inan sən yəni şey getdi, yəni qarşımdan keçdi, yəni elə də baxdı ki, elə bir tanımır. Ay, nə bilim, nə, yanında deyil, əvvəl davə eləmişdi, orada yanında qalmış. Keçən səfərdə mən yığdım onun telefonunu, açmadı, nə məsələdir? Götürmüşəm bunu. Mən çıxayım, ana. Yemək də deymişsən, az qalıb. Sən çıxqa deymişəm, sən çıxqa deymişəm, yeməyi var da da. Başlayıq. Takmadım ki, yeməkləri. Getdi Zəhra. Nə oldu? Mənim heç nə rutka düşmüşdü. Ay, sənə qurban olayım. Mən sən acımışsan, nə eləmişsən sən? Gələcəkdə bir gün də xala olasan, niyə sən? 5 dənə. Ancaq pişikdən, heyvanlardan xala olaram mən. Neysə. Zəhra, üstümə küçədə. Başım çıxmır, burdan haradan gəlir? Pəncərə açıq qalır, ola bilsin xala. Şey eləyir, yəni dedin, sıxfasını naqdın. Sıxfasını yaqdın. Neysə ondan. Nə, bu niyətini necə düşəcəyəm? Başa düşmürəm, bunlar aradan gəlir, burdan elə soğuk gəlmir axı. Panadalarım yerdə gəlir, yalvar, mən keçmərim oradan. Bəlkə sürüşür, yumalanır, düşür oradan. Yox, onlar başım çıxmır, məndə şeydə idi axı. Mama deməli, çəkib şey edib, qoyub, qoyub. O arvada nə qədər demişəm ki, mən pomadalarımdan istifadə edəm, yenə arvada öz bildiyim edirdəm.
Astagfirullah, onlar ne diyor? Allah korkma bak. Bir serenler o. Pencerede. Heyecanlanmaya başladım. Heyecanlanmaya başladım. Adam telli yer sizi siz. Aa, ben adam bir yarım saate gideceğim ha. Sonra diyor sen daha ne ara, daha niye geldin diye desen sen. Eve gitmeliyim değil mi? Burada sekeydi ha. Buradan geçeyim. Yok yok gel. Şey balkon geçerdi. Balkonunda ben geçer manzaramız var. Bunu sen getirdin bura koydun. Yok ben seninle gittim. Başım çıkmadı bazen. Bu burada ne inir? Bu bayağı buradaydı. Sen kalemleri koyanda götürmedin. Bu burada değildi ahı. Benim şıkkımdaydı. Suyu atıp mevcuta gideceğim. Suyu atıp gideceğim. Sen de normal gelir bu. Ben özü koymuşsam belki. O ses nedir? Ne ses? Yakin yine orada şu an neydi harap oldu bakın. Evde ruhlar var senin ya. Zaten ben şey evim olsa dinler gece korkulu dinlerden zaten ruh. Yine yine şey korkulu çok hoşuna geldi. Gel şunlara bak Seyhan. Wi-Fi yoktu. Niçin? Ya sen ışık var sana. Başka düşman niye sen sundun? Şeyde bir an bir arka zengin görüm neye sundun? Alo ata ne desen? Şimdi ben de akşam ne inirsen ne var ne yok? Ha ata hepsini ben de evdeyim. Ata söz değil miyim? Şeyde hala biz de etti. İndi oturmuş o ışıklar söndü. Bu aşağıdı. Yandı. Zehra ben gideceğim birazdan. Ya Cunay bakmırdı. Tez hele de biraz bakalım. Aracı da sen. İnşallah düşüyorsun şimdi. Buna bak. Ne yapayım boş eşitle sektirin sen. Bunlar bana aa ben efekt veririm. Şimdi. Ne? Alo. Aa selam. Siz gelmişsiniz. Aha. Aydın. 10 dakikaya orada olurum hemen. Olar. Aha yaş. Çok sağ olun. Hara? Kuryere zakaz vermiştim. Gitme de sen ama mı geldin? Zeyha yakışı da uşak sen. Her bir saat gelseydi. Yok hemen hiç cüret kalabilmirim. Gitmeliyim. Sen zaten gitme. Valla gitmeliyim. Ne olur ne olur. Gitmeliyim de. Tez geleceğim. Söz. Sen zaten söz tez verin. Geldi. Gel, gel burada. Gidim yakışı. Davay. Eğer kimse benden kabak gelse aman atam. Kabak ile gelmeyeyim eve gidim. Yakışır mı? Yakışır. Gel kalın gel. Mama diyeceksin değil yok gel kal da. Yok işim var bugün eğer. Gel git gel sana gelelim. Hadi çabuk gidelim. Davay sağ ol. Kapıları kapla. Hele tamam. Sıva be. Alo. Ay tez ne inirsen? Yok hayır hele ben de zengi geldim. Neden evde teçem biraz heyecanlanırım. Kalbi kalbi sesler gelir. Üreyim şeydi. İstersen gel de bize. Onsa evde bütün gün teçem. Bir dakika.
Sonra zəng edərəm desən olar. Hə, yox. Gece vaxtı yenicib qorxulu kinaya baxsan, olacaqları budda, yəni başqa heç bir şey. Allah, heç nə ömrüm, evdən çox qəribə qəribə, gec-gecə səslə gəlir, ondan biraz heyecanlanıram. Ay, paraqdan! Şükədəm xanıma salamlar, bizə sponsor olun. Biz de seçtim. Ben bu kadar da yok da sahi. Yakıştı yakıştı. Benim cevap. Allah kesemleşti beni. Sen ne korktun be? Tam sözüm yoktu. Allah hakkı benim sahildi. Bazı şeylerden sen edirdin. Hamısı ben atırdım. Uzanmıştım. Orada yukarıda uzanmıştım. Tam sözüm yoktu. 3-4 tane yere kamera cizleteceğim. Kınada da. Her yerde kamera var. Sen nece korktun o? Hiç ne korktun o? Zarafattı bana. Çekme, hesapleşiyorum. İnşallah kapıdan kaytarım. Şöyle çıkıp gelin, bana görüp. Elendir başka ne zaman insan kabağına çıkardı? Korkutma videosu da. Korkutma videosu da çok geçe. O sebep sen belki bir kömür olup. Günay. Dekan, yanıma gelin. O hadisinden sonra içine zararımı görenden hep şirin. Hakikaten de içine zararım oldu. Demirdin YouTube'a video çekecek. Allah küçülme. Yani Zehra ile daha fazla video çekecek de YouTube'a. Bundan sonra kalmak açmak yok. Neyse dostlar, video sonuna geldi. Sizleri sevirəm, yaxşı ki varsınız. Doğrudan da montajında əziyyət çekeceğimi bilirəm. Sənə de bu da azdı. İstəmirəm. Like istə. İstəmirəm. Like istə. İstəmirəm. Lan dislike atarlar. Dislike atarlar. Yaxşı. Bir dənə. Kanala abunə ol. Oho. Kanala abone ol. Kanala abone ol. Kanala abone ol. Kanala abone ol. Kanala abone ol.